Elyar müəllim. Ailə bildim tam adı Elyar mənim sarsın Əlikəm. Olasan. Narın narın yağış yağa çəngələ. Kəkotuna gül qarşığı yolasan. Ay Bəkirəmə. Kef çəkməyə. Yar yoldaşın mən gələ. Bəkir əmimdən həzin həzin oxuya aşıq görən göz görər mi, gedər mi yuxuya elə deyim əmi
yüzünden bu yüzünden yapılma geldi tellerimden öptüm o yüzünden bu yüzünden. Sen yok da çok severim ben, çok da razı olma yüzümle. Yakınıma gel tut ellerimden, öp bu yüzümden bu yüzümden. Yakınıma gel tut ellerimden, öp bu yüzümden bu yüzümden. Limonun erisine aşağıdım erisine, limonun erisine aşağıdım erisine. Ben çoban koysunlar kızları sürsün, ben çoban koysunlar kızları sürsün. Ceyranım, ceyranım, ceyranım aman. Ceyranım, ceyranım, ceyranım aman. Ben sana kurbanım, kurbanım aman. Ben sana heyranım, heyranım aman. Eski takar şeyleri var mı? Dur bakayım.
Azərbaycan millətinin, Azər millətinin hər bir ailəsində belə gözəl günlərdən Allah qismət eləsin. Sağ olun, bir gözəl saz havasına. Çünki həm qonşulardan da xahiş edirlər Vehdi, həm də sənin xahişinlə gözəl bir saz havasından yekunlaşdırırsın. Allah mübarək eləsin bir tanə qoydur. Aşıq hər olan tarafıza verir qulağa.
Ay var olun, var olun. Bir daha Allah xeyir işimizi mübarək eləsin. Bax bununla da gecəmiz qeyrə qalsın.